Ətrafda çoxlu ölü var idi. Cəsədlərin üstündən keçib canlarını qurtaran cütlük Krokus City Hall'un birinci mərtəbəsində baş verən atışmanın episentrindən sağ-salama çıxan cütlük hələ də o dəhşətli mənzərəni unuda bilmədiklərini deyiblər. Publikas xəbər verir ki, bu barədə şu Telegram kanalı məlumat yayıb. Zərər çəkənlərdən biri olan Yuliyanın sözlərinə görə atışma səsini eşidənə qədər onlar metal detektorlara çatmağa vaxt tapmayıblar. Piknik konsertinə gələnlər yerə yıxılaraq atəş səsləri kəsilənə qədər gözləyiblər. Uzaqdan atışma səsi gəlməyə başlayanda cütlük əl-ələ tutaraq çıxışa tərəf qaçıblar. Ətrafda çoxlu ölü var idi, ona görə də cəsədlərin üstündən keçməli olduq. Bu dəhşət idi deyən Yuliya göz yaşlarını saxlaya bilməyib. Xilas edicilərin köməkliyi ilə cütlük xəstəxanaya aparılıb. Həkimlər qıza qəlpə yarası, gəncə isə daban nahiyəsindən keçən güllə yarası diaqnozu qoyublar.